Salam dəyərli izləyicilərimiz, münasib qiymətə 2 mərtəbəli, 4 otaqlı kupçalı ev axtaranlar ekrana yaxın əyləşin. Bu gün sizlərə Xırdalan şəhərində çox gözəl bir ərazidə 2 mərtəbəli, 4 otaqlı həyət evi təklifimiz var. Evin həyətinə avtomobil rahatlıqla yerləşir, əlavə yeri qalır. Fundament beton karkas cütdaşla inşa edilib, yerdən hündür kürsülüdür. Evin tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilibdir. Küçəsi enlidir, asfaltdır, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Qazı suyu işığı daimidir, sənəd isə paket kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Dövlət ipotekasına yararlıdır. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi, birinci mərtəbədə yerləşir mətbəx, qonaq otağı, sanitar qovşağı. Burada yerləşir qonaq otağı. Qonaq otağının, mətbəxin pəncərəsi birbaşa evin həyətinə baxır. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Birinci mərtəbədə yerləşən sanitar qovşağı, aksesuarlar quraşdırılıb hazırdır. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Pəncərələrin qarşısı tam açıqlıqdır. Bir daha qeyd edirəm, qazı suyu işığı daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Sənədi kupçadır. 85 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Və ikinci mərtəbənin sanitar qovşağı.